Azərbaycanın işğaldan azad etdiyi ərazilərlə bağlı hazırlanan interaktiv xəritə növbət dəfə yenilənib. Həmin xəritədə sentyabrın 27-sindən başlayaraq bugünə kimi Ermənistan silahlı qüvvələrinin Azərbaycana qarşı təxribatlarına cavab olaraq Azərbaycan ordusunun həyata keçirdiyi əks hücum əməliyyatları nəticəsində azad olunan 4 şəhər, 3 qəsəbə, 165 kənd və Murov dağ zirvəsi qeyd olunub. Azərbaycan ordusu tərəfindən işğaldan azad edilən Azərbaycan torpaqları müvafiq tarix ardıcılıqla sıralanıb. Qubadlı şəhəri işğaldan azad olunmuşdur. Hal-hazırda Qubadlı şəhərində Azərbaycan Respublikasının dövlət bayrağı dalğalanır. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, yaşasın Qubadlı şəhəri. Qubadlı, Qubadlı başlasın!